Ölkəmizdə yay turizm mövsümünə start verilib. Mütəxəssislər bu il Azərbaycana gələn xarici turistlərin sayında artım olacağını bildirirlər. Odur ki, əksər turizm mərkəzlərində bir sıra yeni xidmətlər təşkil edilib. Şimal zonasındakı turizm obyektində yerli və əcnəbi turistlərə hiking, glamping, yamaç paraşütü, windsurfing, kitesurfing, diving, kemping kimi turizm məhsulları təklif olunur. Kompleks ərazisində il ərzində infrastrukturun yenidən qurulması və modernləşdirilməsi, həmçinin yeni əyləncələrin yaradılması istiqamətində iş aparılır. 3 otel bugündən etibarən mərkəzin ərazisində tam fəaliyyətdədir. 33 növ əyləncə növü artıq müştərilər üçün açılıb və 4 əyləncə növü üzərində hal-hazırda tikinti quraşdırma işləri aparılır. Bildirmək istəyərdim ki, bunlardan ən maraqlısı olan Azərbaycanda ən uzun zipline xəttidir ki, 1250 metr təşkil edəcək. Kompleks ərazisində yeni xizək stadionu, yamac, qandola tipli kanat stansiyası və yeni parking ərazisi salınacaq. Bu il turizm mərkəzinə gələn əcnəbi turistlərin coğrafiyası da genişlənib. Qış mövsümündən sonraki aylarda ilk növbədə Hindistandan gələn qonaqlar ilk yerdədirlər. Buna baxmayaraq, yay mövsümü ərzində hazırki rezervasiyalara baxdıqda Səudiyyə Ərəbistan, Birləşmiş Ərəb ölkələri, Hindistan kimi ölkələrdən qonaqların rezervasiyaları müşahidə olunur. Qeyd edək ki, bu ilin yanvar-may ayları ərzində ölkəmizə səfər edən əcnəbi vətəndaşların sayı 965.555 nəfər təşkil edib ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 35% çoxdur. Bu barədə Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə turizm mövsümünün açılışı ilə əlaqədar keçirilən brifinqdə jurnalistlərə məlumat verib. Onun sözlərinə görə, 2024-cü ilin turizm axınının bərpası ili kimi yekunlaşacağı proqnozlaşdırılır. Ramiz Ramazanov, Polad Tahirov, Samir İbrahim Qızı, İTV Xəbər, Usar.